Bakı şəhərində Cimərliyə online növbə tutduqdan sonra getmək mümkün olacaq. Online növbə prosedurunu həyata keçirmək üçün cimərli.az saytı hazırlanıb. Yaxın vaxtlarda istifadəyə veriləcək. Saytda Bakının Binəqədi, Qaradağ, Sabunçu, Səbail, Suraxanı və Xəzər rayonlarındakı cimərliklərin siyahısı yerləşdirilib. Həmin cimərliklərdəki yerlərin sayı qeyd olunub. Müvafiq yer seçildikdən sonra şəxsiyyət vəsiqəsinin fin kodu ilə qeydiyyatdan keçərək növbə tutmaq mümkün olacaq.